Hər kəsə salam, Gün TV kanalıma xoş gəlmisiniz. Xəbər verdiyimiz kimi bir neçə gün öncə Kamilə Nəbiyevanın İsmailıda ata ocağında qız toyu olmuşdu. Sabah isə Kamilənin oğlan toyudur. Kamilə sabahki toyu üçün gəlinlik seçdi. Sözü gedən video görüntünü təqdim edirəm, buyurun izləyin. Biz də kanalımız adından Kamilə xanımı təbrik edirik, Allah xoşbəxt eləsin.